Ermənistanla dövlət sərhəddinin Laçın rayonu istiqamətində sərhədlərin delimitasiyası prosesində Qaraqöl Azərbaycanın nəzarətinə keçib. Qeyd etdim ki, səri vaxtında bu göldən hər iki tərəf istifadə edib, amma göl Azərbaycanın dövlət qoruğu balansında olub. Ermənistan işğal dövründə bu gölü öz sərhədləri hüdudlarına daxil edib. Politoloq Məhəmməd Əsədullazadə mətbuat aza bu açıqlamanı edərək qeyd etdi ki, dövlət sərhədlərinin müəyyənləşməsi 10 Noyabr birgə bəyanatmasına uyğun olaraq aparılır. Artıq Moskvadan da açıqlamalar verilir ki, sərhədlərin müəyyənləşməsi birbaşa məlum bəyanatmaya uyğun olaraq aparılmalıdır. Nikol Paşinyanın Vladimir Putinə zəngləri heç bir nəticə vermir. Hətta rəsmi kömək istəməsinə baxmayaraq, Azərbaycan tərəfi möhkəmləndiyi ərazilərdən çıxmayacaq. Bir tərəfdən bu proses Nikol Paşinyanın seçki təbliğatına mənfi təsir edir və burada da Moskva maraqlı tərəfdir. Azərbaycan isə əlverişli vəziyyətdən istifadə edib ciddi nəticələr əldə edir. Ermənistan tərəfinin ciddi şəkildə prosesə Rusiya, Fransa və ABŞ-i cəlb etməsinə baxmayaraq, rəsmi Bakı konkret olaraq öz mövqeyində qalır. Çünki geri çəkilmək Azərbaycanın Qarabağdakı proseslərdə mövqeyinə mənfi təsir etməklə yanaşı, Qazağın 7 kəndi və Naxtova Muxtar Respublikasının Kərçi kəndinin Ermənistanın nəzarətində qalması ilə nəticələnə bilər. Mehmet Əsədullazadə deyir ki, bu gün Ermənistanın silahlı qüvvələri Azərbaycanın ərazisindədir. Məs Qarabağda silahlı erməni birləşmələri qalır. Qazağın 7 kəndi də onların nəzarətindədir. Azərbaycan konkret olaraq Rusiya, Fransa və ABŞ-a məhz bu detalları xatırlatmalı və geri çəkiləcək varsa, bu Ermənistan tərəfi olmalıdır deməlidir. Nə qədər ki, Erməni silahları Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasında qalıb və Qazağın 7 kəndi boşalmayıb. Ermənistana ciddi təzyiqlər labütdür. Qeyd etdim ki, dövlət sərhədlərinin SSR dövründəki xəritəsi həm Bakıda, həm İravanda və Moskvada var. Daha dəqiqləşmək üçün Moskvada saxlanılan xəritələrdən istifadə edilə bilər, amma Ermənistan buna razılaşmayacağı şübhəsizdir. Bir müddət bundan əvvəl Ermənistan tərəfindən Zəngilan istiqamətindən Azərbaycan hərbiçilərinə atəşin açılması və yeni planların qurulması Azərbaycanın hərəkətə keçməsi ilə nəticələndi. Hazırda sərhədlərin delimitasiya məsələsində Moskva reallığı bildiyi üçün Azərbaycana təzyiq edə bilmir. Hazırkı prosesdə Rusiyada Azərbaycanla əlaqələri pozmayacaq Azərbaycan Ermənistana ciddi təzyiqlər edir ki, təxribatçı fəaliyyətindən və Zəngəzur dəhlizi ilə bağlı üzərinə götürdüyü öhdəliklərə əməl etsin, həmçinin Qarabağdakı erməni separatçılarının silahlı birləşmələrinə lojistik dəstəyi geri çeksin. Məhəmməd Əsədullazadə xüsusi ilə vurğuladı ki, Fransanın mövqeyi reallığa təsir edə bilməyəcək. Prezident İlham Əliyev Zəngəzurla bağlı siyasətində ciddi irəliləyişlər əldə etdi. Bu Qarağaqda erməni separatizminə böyük zərbədir. Sabah Azərbaycan hərbiçiləri Göyçəgölündə əllərini yuya bilər. Yaşasın qəhrəman ordumuz. Yaşasın Azərbaycan xalqı.